Hər vaxtınız xeyir, dəyərlisi sevgilər. Mən bu gün çıxışıma birbaşa Tärtər hadisələri ilə başlamaq istəyirəm. Amma Tärtər hadisələrinə başlamışdan əvvəl istəyərdim sizin diqqətinizi bir məsələyə çəkəm. Bu çox vacib məsələdir. Özünüz müqayisələndirərsiniz. Çar Rusiyasının dövründə çox samballı, çox böyük hüquqşünaslar olublar. Əsl hüquqşünaslar. Bugünkülər kimi yox. Məsələn, Kravtsevski, Plevaka, Koni. Bunlar satılmayan, alınmayan hüquqşünaslar olublar. Bunlardan da ki, mən çəkəcəyim misal indi Koni-dən olacaqdır, çünki Koni həm hüquqşünas olub, həm də ədəbiyyatçı olub. Yaş fərqinə baxmayaraq, aralarında Dostoyevski-nin yaxın dostu olub və apardığı bütün prosesləri Dostoyevski-yə danışarmış. Dostoyevski də bunları qələmə alardı. Məsələn, o əsərlərindən görürsüz Karamazov qardaşları, ondan sonra Cinayət və cəza və sair və sair. Ondan da başqa Dostevski özü də məhbəs həyatı yaşayıb, katrijnik olub və bütün bu hadisələri ki, bu konudan eşidirdi, bunları qələmə alıb. Və bu əsərlər də ona görə belə güclü çıxırdı, ona görə belə samballı çıxırdı ki, bu əsərlərdə heç bir artırılma, heç bir şirdilmə, heç bir grotesklik yoxdur hamısı necə varsa həyatdan götürülüb. Amma bizim bu tərtar hadisələrini qələmə almaqdan ötrü, yazmaqdan ötrü. Mən elə gər ki, bu 10 Dostoyevski gücündə bir yazışımız olmalı idi ki, bunları qələmə alsın. Çünki tərtar hadisələri bilirsiniz, biz düşündüyümüz qədər də böyük deyil, nəhəngdir. Çox nəhngdir. 1767-də adam deyillər, 1767-də adamdan bəziləri deyir ki, 10 nəfər casus olub, 15 nəfər xain olub, nə bilim, 18 dəfə xain olub. Bizsiz heç kim orada olmayıb və bunu bilə bilməz. Heç kim də heç kimin tərəfində durmasın. Hər şey obyektiv araşdırılmalıdır. Və bütün bu prosesdə də beş nəfərin adı hallanır. Xanlarvəliyevin, Zakir Həsənovun, Zakir Qaraalovun, Nəzməddin Səduxovun, Həkmət Həsənovun. Bunlar çoxdurlar, amma əsas bu beş fiquradır və bu adlar hallanılır. Amma nəyə görə indiyə kimi dövlət məmurları tərəfindən bu adlara hallananlara qarşı biz necədilər? Soruşul olmayıb və bunlardan qarşı münasibət bildirilməyib bunlara qarşı. Heç olmasa bunların birinə qarşı bir münasibət bildiriləydi. Yox, bilirsiniz, birinə qarşı deyildi, o da ötəri. Nə deputatlar danışmırdılar, o deputatlar kim? Seçilmək yolunda dərddən qabaqdan çıxırdılar rayonlara gedirdilər. Hətta rayonlarda bunlar fitə basıb qovanda belə bunlar həyəsizliyinə salıb seçil təyin olunurdular zorla da olsa. Am bunlardan biri durub demir ki 1767 nəfər 1767 nəfər deyil. Bunlar çoxdular. 10 mindən də çoxdular. Bilirsiz nəyə görə mən belə deyirəm. Ona görə ki 1767 adamın arxasında 4-5 adam durur hər birinin arxasında. Valideynləri, evladları, həyat yoldaşı, kimlər və kimlər 10 minindən çox eləyir. Ondan da başqa 11 nəfər əgər adam ölübsə, öldürülübsə daha doğrusu. Və sonradan deyirlər ki, bunlardan 4 nəfəri, 5 nəfəri bəraət alıb və həm bunları öldürənlər deyir, üzr istəyirik. Bu nə qəribə bir yanaşmadır. Öldürmüşəm, sonra üzr istəyirəm. Yox, 1767 adamı ki var. Onların 11-i dünyasını dəyişib, 2000 il işkəncələrə. Digərləri isə mənən ruhən ölüblər. Onda canlı mehddilər. Onları o qədər qorxudublar ki, onlara o qədər işgəncə verə bilər ki, ağzınızdan söz çıxsa, siz məhv edərlər. İndi görün bunlar nə görürblər. 3-4-ünü göstərdilər, mən baxdım sosial şəbəkədə yerlərində əsirdilər, danışa da bilmirlər. Üzlərini də çevirirlər. Bilirsiniz, bu millətə olunan bir fəciətdir. Amma mənə belə gəldi ki, nəyə görə bunlara qarşı munasibət bilinmir? Görünə görə bunlara kökündən, dibindən yanaşma olsa, yəni axtarısalar, iz gedib çox uzaqlığa çıxa bilər. Daha yuxarılığa gedib çıxa bilər deyə bunu çox da araşdırmırlar. İz yuxarı gedib çıxa bilər. Ona görə iz yuxarı getməsindəyə e, necə deyirlər? Hələ münasibət bildirilirlər. Baş prokuror susur, bir söz demir, nəyə gözləyir, kimi gözləyir və niyə gözləyir. Və heç kimə də icazə verilməyib ki, linç məhkəməsi qursun öz özündən. Bunun üçün hərbi tribunal var. Mən biriləri çox görmüşəm. Əfqanistanda və hərbi tribunal var idi. Tribunal verirdilər. Heç kim icazə vermirdilər ki, özləri cəza versinlər. Bilirsiniz nəyə görə? Çünki bunlar cəza alanlar, döyülənlər, işkənciyə məruz qalanlar. O 5 nəfərin adını mən sadaladım. Onlardan o qədər cinayətlər görüblər ki, o qədər alçaqlıqlar görüblər ki, o qədər xeyirniklər görüblər ki və o qədər də qorxudulublar ki, Onu görə ağzdansa bilmirlər. Qorxudulublar. Qorxu böyük şeydir. Və ondan da başqa, əgər şübhələnməsənsə bu xayındır, bu casusdur. Bundan ötürü var, necə deyirlər, Dövlət Təhlükəsizlik Komitəsi. Mən hamısını KGB deyirəm. Adlarını dəyişdilər də, nə qədər dəyişdilər də, bunlar hamısı KGB-dir. Yəni eyni funksiyanı daşıyırlar. KGB-nin işi dediyim kimi icra başçını tutmaq deyil. İcra başçını tuturlar o icra başçısından, bu icra başçından, bu icra başçına, o icra başçından. Güya ki bu necə deyirlər, islahatlardır. İndi mən bir məsələni deyəcəm sizə. Birisiniz bu icra başçı əvvəl RAKOM katibi idi. Mən bunların heç birinə günah görmürəm. Ona görə ki mən yenə qayıdacağam Tərtər məsəllərinə. Çünki RAKOM katibinin icra başçının vəzifəsi birbaşa vəzifəsi aşağıdan pulu alıb yuxarıya ötürməkdir. Bunu biz Neçə illi görürük. İllər bu Sovet yaranandan ta bugündən kimi. Daha doğrusu üzr istəyirəm. Aşağıda alıb yuxarı götürmək Mirzə Fərzə Bağrovun və ondan sonra gələnlərin dövründə olmayıb. Son vaxtlar aşağına alıb yuxarı götürürəm. Əgər bunlar bir gün, bir ay gecikdirsələr, haqqlarını, yuxarı çatdırıq haqqları. Bunlara vəzifə ilə oturmağa qoymazlar. Həm nazirlər belədir, həm icra başçıları belədir. Bunlar hamısı alıb ötürməlidirlər yuxarı. Çünki bilirsiniz, məsələn nə, nə dədi. Get-gedə nəyə görə artıq başlayıb icra başını pul almaq. Neftdən artıq o qədər pul gəlmir. İndi bir-birlərindən alırlar. Bir-birlərini boğub bir-birlərin axırına çıxmaqdır. Və bütün aldıqları Azərbaycan xalqının kürəyindən, belindən çıxartdıqları o pulları da Moskvasa yatırma qoyublar. Onun üçün Moskvanın qarşısında bizim dilimiz belə qısadır. Qorxuluq səsimizi çıxartmağa. Bilirsiz hər bir deputatın, hər bir icra başçısının, hər prezident administrasiyasının əməkdaşının yatırımları var Moskvada. Siz də klubdur, nə bilim, nə klubdur, barlardır, kafelərdir, obyektlərdir, zavodlardır, fabriklərdir. Hansı ko zavodlar, fabriklər burada tikilməli idi. Burada olmalı idi ki, mənim xalqım işləsin. Bilirsiz, zavodları söktüz. Fabrikləri söktüz. Kombinatları söktüz. Hər şeyi söktüz ki, heç kim işləyə bilməsin, heç kim qazana bilməsin, heç kim ailəsinin pul aparmasın. Əsl yana stil budur. Əvəzində nə verdiniz bizə? Əvəzində 28-li bundan qabaq bizi yığdınız baş meydanına və dediniz ki, gedin əmanət kasalarından öz hürriyyət payınızı alın. Hürriyyət payı nə idi? Mirzəzadlı oxuyanlar Yə bilərlər, oxuyanlar oxusunlar. Məcəzəlilərin hürriyyət payı nə idi? Bizə verilən vaoucher. Əlimizə bir vaoucher verdilə hər birimizə ki, bu sizin hürriyyət payınızdır. Biz xoşbaxt edəcəyik bu hürriyyət payı ilə. Biz də bu hürriyyət payının istisinə qızındıq. Nə oldu axırı? 3-4 ildən sonra hər birin satdıq bir şey var nə, 2 qirvana. Bu da eləsin bir 5 manat, 10 manat. Deməli bizim azadlığımız 5 manat, 10 manat alındı. Hər birimizdən Hər gün yetpirimiz. Bizim var dövlətimiz bizim əlimizdən alındı. 5 məmədə 5 manat, 5 manat 10 manata. Bax budur bizim fəciamız. Hələ biz dərk edə bilmirik ki, biz nəyə görə işləmirik, nəyə görə pulumuz yoxdur, nəyə görə ac və yalavacıq. Hələ bunu bilə bilmirik biz. Bu tərtər hadisələrinə nə qədər dərinə yanaşdılar, bir o qədər azdır. Bunun kökü çox dərinlərə gedib çıxır bunı araşdırmaq lazımdır. Onsuz da bu araşdırıldı. Bunun əsərləri də yazılacaq bu tərdar hadisələrindən. Mən deyərdim, elə bir əsərlər yazılısın, elə bir axtarışsın ki, bir samballı şey çıxarsın ortalığa. Daha İsə Nəzəfovun bezdarla əsəri kimi yox. Ermir Axundovun bezdarla əsəri kimi yox. Bir bu işə maraqlanan bir adam olsun, görsün bu nə hadisədir baş verir. Buna hadisə bizim başımıza gəlir. Bəlisiz, mən nəyə görə Beyək konunda misal gətirdim və o beş nəfərin adına hallandırdım. Dədim ki, bunların adına hallandırmıram. Bulan haddı adları uzun müddətlik hallanır, çəkilir, amma heç kim münasibət bildirmir. Bu konuda belə bir söz deyib öz yazılarında, öz proseslərində, əgər bir hadisədə, bir cinayət işində, əgər 99 fakt varsa, bir şübhə varsa, bir şübhə bütün 99 faktı üstəliyəsidir. Çünki bir şübhə daha güclü çıxır. İkinci də əlavə eləyərək deyirik ki, əgər bir hadisədə, bir cinayət işində, əgər 100 fakt varsa və bu faktların heç biri gerib bir məntiqə dirməyirsə, deməli bütün aparılan işlə gedər havayı. Demə ona görə məsəl çəkdim, konunda misal çəkdim ki, bu sad bütün faktlar, sübutlar, dilənlər, dindirənlər, zərərlidələr hamısı eyni məsələni deyir ənimə səni təkrarlayırlar. Bu fakt ortada var. Şübhə də ortadan götürülür. Həmişə bütün bilinir ki, artıq bu işdə maraqlı olanlar kimlərdirlər. Amma nəyə görə bunu belə qabartmırlar? Nəyə görə? Bu əsas məsələ bundadır. Çünki kimlərəsə sərf eləmir bunun açılması. Tam dəqiqinə açılması kimlərəsə sərf eləmir. Çünki sərf olunsa çox məsələlər üzə çıxa bilər. Bəlkə mən boş yerə icra başçılarının necə deyirlər işlərin demədim. Dəyəndim ki, bu sistem belə qurulub ki, cinayətdə əgər yuxarıda oturanlar əl batırsa buna, örtbasdır olunmalıdı. Bu bir. İkincisi, icra başçıları ilə tutmaqla, onu çıxarıb yerin başqasını qoymaqla da islahat olmur. Bu islahat demək deyil. Bilirsiz, sistem özü dəyişilməlidir. Mən nəyə görə bunu deyirəm? Çünki bütün sistem Bütün rejim ancaq al, ver, korrupsiya, rüşvət əsasında qurulub. Bunu dəyişməkdən ötürü e, necə deyirlər, bir nəfəri çıxarıb yerin digərini qoymaq lazım deyil. E, sistem elə qurulub ki, əgər bu saat e, Sinqapurun ilk baş naziri Likuan Yu, hansı ki öz ölkəsində rüşvətin də, korrupsiyanın da kökünü kəsmişdi, onu gətirib qoysaz dirilib gəlsə, otursa baş nazırın yerində və yaxud da Angela Merkel gəlib olsa prezident, heç bir həftə çəkməz o da başlaya rüşvət almağa. Çünki rejim bunu tələb eləyir. Rejim elə qurulub ki, ancaq almalısan, verməlisən. Dedilər ki, Lavrov gəldi Yeravana. Bu desəm dünən olub. Dünən gəldi Yeravana və Yeravanda nə danışdı, nə danışmadısa, bu geri qayıtdı. Dedi ki, ayın 9-unda gələsə də Azərbaycanə və oradan gələsə Xan kəndinə. Əgər bunun Azərbaycana gəlmək fikri varsa, nəyə görə? Bax, bu ilə getdirsə, nəyə görə bir-bir başa gəlmir Yerivandan Azərbaycana? Yox. Bu sadə mənsə deyim. Bu tapaca tapmırıq biz. Konkret bir məntiqlə danışıram. Hər məsələdə məntiq olmalıdır. Bu gəldi Yerivana. Nə dedi, nə demədisə, nə danışdı, nə danışmamışsa, bu sadə getdi Putinə bunu çatdırmağa. Yəni Ermənistan bunu deyir. İndi Putində buna deyəsidir ki, "Get Azərbaycana" Ermənistan qoyduğu şərtlərə qoydu, verdi ilə Azərbaycan. Birbaşa da bura gələsidir. İndi əgər yenə deyirəm, gəlmək fikri vardısa, Lavrovun, Lavrov birbaşa gələrdi, Yerivandan çıxıb gələrdi bura. Nəyə görə Yerivanda gəldi? Əvvəla Yerivandan razılaşdırdı. Çünki birinci Ermənidir. Razılaşdırdı və gedir Moskvaya bu saat. Daha doğrusu, sonra gəlmərdi Bakıya. Və Lavrov, Putin məsələn İçstrəndən sonra gələcəklə Azərbaycan və bundan sonra Yerivanın qoyduğu şərtlərdən sonra bizimlə hədd hüququmuz var ki, onların dediklərini biz qarşı çıxaq. Sözsüz ki, bu Hadrut və Şuşa məsələsi olazdı. Və biz də Hadrut da Şuşa məsələsindən necə deyirlər, heç nə əliyə bilməyəcək, ayrı məsələ deyəcək. Bu bizim üçün daha yaxşıdır belə olsun əvəzinə Nəğlasıdır, Neyniyəsik. Heç Zəngəzurdan söhbət getmir ki, Naxtivandan Zəngəzura açılan yoldan söhbət gedə bilmə. Hansı ki, apreldə başlamalı idilər bunlar. Bu da qalıb. Və hə, nə irəli sürüləcək olacaq təklif varsa, Lavrov və Putin tərəfindən. Bu hamısı bizim ziddimizədir. Bu hamısı bizim ziddimizədir və hər dəfəsində də başqa-başqa məsələlər ortalığa atılasıdır, atılacaq. Sözsüz ki, həm Parttär məsələsi yaddan çıxsın, biraz uzadılsın, həm Lavrovun təklifi, həm bizim necə deyirlər, nə zamansa əldə edəcəyimiz xeyirlər yaddan çıxsın. Xeyr. Lavrovun bura gəlişi sözsüz ki, necə deyirlər, xoş məramlı deyil. Xoş deyil. Bizə sərf edən təkliflərlə gəlməyəcək. Bilirsiniz, bu saat indi oturub Lavrovun bura gəlməsi, Lavrovun Yerevanda nə danışmasının tapmaca tapmağın yeri deyil. Vaxt da gözləmir. Deməli, mənim fəhmimə görə, mənim başa düşməyimə görə məsələ belədir. Deməli, Yunanılanda gələn ay Ermənistanda seçkilər keçiriləsidir. Və bu seçkilərdə sössüz ki, Moskva çox istəyirdi ki, Paşinyan seçilməsin. Və bu Kaçaryan, ondan sonra Sarkisyan, e, Levon Tetratyan, yəni bunların arasında mübahisələr gedir. Bunlar birləşə də bilərlər, bilmək birlişi bilmirlər, bilərlər. Sadəcə olaraq bunların hansı birinin seçilməsi və ya hətta birdən-birə Paşinyanın seçilməsi ola bilər. Sözsüz ki, Moskva istəmir ki, Paşinyan seçilsin. Heç yoxdur istəmir Paşinyan üçün Putin üçün ən əlverişlisidir Kaçaryandır. Sarkis yandı. Bular olmalı. Daha doğrusu ən çox Kaçaryan yandı Moskva üçün. Çünki əgər Kaçaryan gəlsə və qısa bir müddətdə Moskva Ermənistanı silahlandıracaq. Biz çox da deməyək ki, Ermənistan oğru bütün or ordusu dağılıb, məhv olub, silahı yoxdur. Xeyr, heç vaxt Ermənistanın silahı olmayıb, nə quvvəsi olmayıb. Onu silahlandıran da, quvvə verən də, ona təlim keçəndə Moskva oldu, Rusiya oldu. Çox qısa bir müddətdə bunu təlimləndirə bilər. Sur Suriyadan bura muzdullarla gətirə bilər. Bu Rusiyanın əlində çox asan bir məsələdir. Qısa bir müddətdə Kaçaryan xalqın rəğbətini qazansın deyə Moskva ona gedə bilər. Nədir məsələ? Bilirsiniz, Demişəm, yenə deyirəm ki, bu məsələni yaddan çıxartmıram, mən qoymayacağam xalqı. Xalq həmişə bunu bilməlidir ki, hadisələr başlamışdı Dağlıq Qarabağdan. 4.4000 kvadrat kilometrdən başlamışdı hadisələr. Oradan bizi istiyirdilər. Moskvanın təəkidilə alın adlar Aran Qarabağ'ı da. Və Moskva dedi ki, buranı dağıdın, xaraba qoyun, amma yaşamayın burda. Siz lazımi 4.4000 kvadrat kilometr. Həmin bu ferzona kim qaldı Aran Qarabağ. Ermənidlər burada yaşamadılar. Və biz də üzmə keçdik, müharibə başladık. Putin Moskvağın əmri ilə biz getdi həmin o bufer zonanı aldıq. Dağlı Qarabağ dağ, üzü istəm. Aran Qarabağ aldıq. Amma Aran Qarabağda bu gün heç kim yaşamır. Hələ-kündə ki, Putin icazə vermir. Əvvəl biz deyirdik ki, guya ki min alınmış ərazi var, ərazinin xəritəsini verməydilər bizə. Ondan sonra biz orda təmizləmə işləyə aparasıyıq, sonra qayıdış olacaq. Bundan da əvvəl deyirdilər ki, qayıtmaq istəyən yoxdur, amma sonra gördülər hamı qayıtmaq istəyir. İndi ortalığı bu oyuna atdılar ki, yəni ki e, minalanmış ərazi. 5 ayda, 6 ayda keçirəm. Mən əsərləri qaytarıram bir ucdan, Ermənlilərə əsər qaytarıram, Ermənə əsərləri qaytarıram. Və mən deyirəm, mən, mən deyə bilmirəm ki, mən əsər qaytardığım kimi sənə məni xəritənə ver. Bilirsiz nəyə görə deyə bilmirəm? Çünki belə xəritə yoxdu. Belə xəritə varsa da bunu bizə verməyəcəklər belə xəyətə yoxdur. Bu yadıqda qalsın. Və əgər təsəvvür edim bir anlıq, bura kaçarən seçilib. Kaçarən seçilib, deməli payza və yaxud ola bilər ki, o birisi ilin 22-nin fevralına martına hücum ola bilər. Başlaya bilər 3-cü Qarabağ savaşı. Və yenə gəlib Hadrut şanını alıb və bizi məcbur eləyirlər ki, indi də Aran Qarabağ barədə getsin danışıq. Ara, Aran Qarabağ'ın qaytarırlar bir şərtlə ki biz Dağlıq Qarabağ'ı tanıyaq. Bilirsiniz, o həmin Aran Qarabağ Dağlıq Qarabağdan söhbət getmir. Dağlıq Qarabağ artıq rus qoşunları necə dedilər, höküm fərmandılar. Biz ora uzaqdan baxırıq. Heç o bar danışmaq da dəyməz. Deməli Aran Qarabağ Rusiyanın əlində bir oyuncaqdır kim özün yaxşı aparsa, Aran Qabaq Qarabağ onun əlində alıb versin digərinə və ya pis aparsa, onun əlində alıb versin onun əlinə. Və oyuncaq kimi biz də bu dünyanın ən son gününə qədər Qarabağ deyib bağırasıyıq. Bəzən olasıdır Ermənlilər də 30 il Ermənlərdə oldu. Bir 30 da yenə ötər. Yenə bir 30 il ötər. Yeni nəsillər gələr və bu nəslə də yaddan çıxarır bu hadisəni və bərliklə də Aran Qarabağ, Dağlıq Qarabağ keçər Ermənlilərin ixtiyarına. Biz test edirik ki, bütün əvvəl dillə daha doğrusu, biz bütün məsələni həll eləmişik, xırdapara məsələdə qalıb, biz qələbə qazanmışıq. Ə necə mən qələbə qazanmışam ki, ora gedə bilmirəm. Mənim ərazimi mənə göstər və mənim 86000 kvadrat kilometr özünə gəlsin, özümə qayıtsın. 86000 kvadrat kilometr yoxdursa məndə, mən nədən danışıram? Mənim bayrağım orada yoxdursa, mənim konsulyum orada işləmirsə, 6 aydır müharibə qutarıb, 6 aydır 6 ay yaxınlıq müharibə qutarıb və hər dəfəsində ortalığa o qədər problemlər atırsınız ki, yapdandan çıxsın, unudulsun. Həftədə bir dəfə deyirsiniz ki, artıq filan qərarə gəldi, artıq filan məsələ həll ediləcək. Heç bir məsələ həll olunmur. Rusiyada Ermənistanı silahlandırır. İran da Ermənistanı silahlandırır, yardım eləyir. Biz amma Türkiyəni özümüzdən incis saldıq. Biz uzun müddətdir ki, yenə deyirik, biz məktub yazdıq, göndərdi İskəndər barəsində, bizə cavab vermədilər. Lavrov bura nə üzlə gəlir? Mənim birinci sualım bu olmaqdır Lavrovdan. Mənim sənə göndərdiyim məktub nə oldu? Mən demişdim ki, sən mənə cavab ver ki, İskəndər nəyə atmısan? Bəs bunun soruşmaq ehtiyacım yoxdur, amma özümüzün külləri tər tərdə 1767-ci nəfəri qırmığa çatır gücümüz. Onu biz əldə edə bilərik. Amma Lavrovdan soruşa bilmədik ki, ay Lavrov sən niyə bunu atmısan? Şorqu niyə mənə cavab vermir? Onu demə bir zə ihtiyacımız yoxdur. Yerivanda oldu Lavrov Nə istirdiyi Ermənə mitinq eləydilər. Xarici də Nazirin qabağındakı özümüzə qayıtmalıdır Hadrutla Şuşa. Bunu dəfərlərlə bizə eşitdirdilər. Əgər bunu eşitdirdilərsə deməli gündəyətdə Şuşa və Hadrut məsələsi var və Şuşa və Hadrutda da ki rus qoşunları yenidən kazarmat kimi istəyirlər. Tik-tikə gəlirlər. Mən səsimi çıxarda bilmirəm. Lavrov bu qədər bu səf gələcəkdə Yeravana gələcəkdən. Orda dillənlərə görə paradlı iştirak edəcəksin. Gəlsə də gəlməsə, orada parad varsa, nəyə görə məndən soruşulmur? Nəyə görə mən Rusdan mırğığı quvmuram burdan? Ax mən bir ölkəyəm, məndə özümün hərəkətim var, cəsarətim olmalıdır mənim. Mən bunu eləmirəm. Və Lavrov bura gəlir, mən Lavrovdan soruşmayacağam. Və bu bir ikincisi, nəyə görə bunlarla məşğul ola biləcək adamımız yoxdur. Nəyə görə bu sal 10 deyimsə, kadr məsələsi. Kadr çox zəyif məsələlərdə bizdə çox barmağarısı baxırıq. Elə kadrlara seçib qoyuruq ki, təki işi bilməsin. İşi bilsə bunlar sərf eləmir. Kadr məsələsində əgər samballı bir adam irəli çəksələr indiki hakimiyyətə sərf eləmir. Bilirsiniz nəyə görə? Çünki indiki hakimiyyət heçcür istəməz ki, özündən çox bilənlər gəlsin hakimiyyətə. Adi misal gətirəm. Mən o qadını tanımıramdı. 2 gün bundan qabaqdırlar Speyternə, telekanalına bir nəfər qadını təyin eliblər 61-62 yaşlı bir nəfər qadını. Bu 61-60 yaşlı olan qadın da deyir ki, bu məncə təzə bir işdir. Təzə işdirs, onda nəyə görə gəlirsən? Axı bu kollektivin özündən bir nəfər gətirmək lazımdır ki, bu iş bir dən adam olsun. Əgər bu işi bilmirsə, nə hərəkət eləyəsidir? Necə eləyəsidir? Uzun müddət bizim səhiyyəmizi korradınız siz. Uzun müddət oqtaş yerləri və otdurmaqla. Bizim diplomatiyamızı qoyduq, bərbad hala qoymusunuz. Mənim diplomat yənim xarici işlər nazirinin işi bilmir. Hər dəfəsində də mənim adımı tanımıram. Şəxsi qərəzim də yoxdur adından. Məni bura çəkiləndə də ona uğur arzulamışdım. Amma getgedə apardığın işləri görəndə, danışıqları görəndə, apardığın işləri görəndə görürsən ki, bu adam elə bir ki nazirlik yoxdur. Səsini çıxarda bilmir bu adam. Heç nə etirazını bildirə bilmir bu adam. Sözünü deyə bilmir. Birisi gənc cəvan nəsli yetişdirmə. Cəvan nəsli yetişdirməmisiniz siz. Kadr yetişdirməmisiniz siz. Cavanlaşma getmir, çobanlaşdırma siyasəti gedir. Təsir bu sifətdə, Mədəniyyət Nazirimiz bu sifətdə. Birisi press luka pətkədə batır, tənəzzülü oğurur və nə zamansa dəyişiklik olanda düz gördüz, bundan əvvəlkə daha yaxşı idi. Biz bunu deyək. Amma biz ağlımıza gətirə bilmirik ki, kadr yetişdirmirlər, iş bilməyənləri gətirirlər. Kim ki işi bilmir, bu gəlməlidir. Mən heç kim adından danışmıram və sәүcülük mən demək istəyirəm ki, tərtər hadisələrindəki faktlar da var, sübutlar da var. Mən bilmirəm, o faktları mən görməmişəm, amma eşitməyə görə deyə bilirəm ki, bütün sosial şəbəkələr bunu deyir. Bunlar cəzalandanmalıdır. Hökmdar cəzalandanmalıdır. Özü ən ağır cəzaya məhkum olunmalıdılar bunlar. Bu ona görə olunub ki, və bunlar adlarını hallandırdıqım adamlar çox böyük cinayətlər eləyiblər, öz cinayətlərinin örtbasdır əlamətdən ötüb bu bir nevalları qoyublar, qurbanlıq qoyun kimi. Bunlar məhver eddilər, bunlar həyatlarını batırdılar. Deyəcəklərəm bu qədər.